Söhbət nədən gedirdi? İran yoxsa Türkiyə? İran yoxsa Türkiyə? Burada efirimiz dayandı. Mən sadəcə qısaca olaraq birazdan sizə sual da verəcəyəm. İran bizə çox kömək elədi yoxsa Türkiyə? Türkiyədən biz nə qazandıq, İrandan nə qazandıq? Hani bu tərəfdə 40 milyon soydaşımız, qardaşımız olan Cənubi Azərbaycan, İrandan gedir söhbət. Hansı ki, prezidentlər belə Azərbaycanlı olub orada. İndi də Azərbaycanlı olduğunu etiraf edən birisi var, Pezeşkiyan. Türkiyədən qardaş dövlət dediyimiz. Yəni biz hansından nə qazandıq? Dar günümüzdə. Dar günümüzdə bax gəlin görək kim nədir? Türkiyədə varlı adamlar Türkiyədə müalicə olundu. Kasıb adamlar İranda müalicə olundu. Elə deyilmi? Kişi kimi danışaq. Mən bilirsiniz mən reallığa üstünlük verən adamam. Bax, pulu olan, əksər pulu olan adam Türkiyədə müalicəyə getdi. Pulu olmayan kasıblar İrana müalicəyə getdi. Eləmi? Elə. Naxçıvanımız Türkiyədən dolanmağa çalışdı. Naxçıvanımız Türkiyə dolanmağa çalışdı o Türkiyədən. Bu Azərbaycan əsasən də cənub zonamızda İrandan dolanmağa çalışdı. Tam fərqli olaraq Naxçıvanın məhsulları Türkiyəyə gedirdi satılmağa. Hətta Vasif Talıbov yadınızdadır da. Hər o tərəfə Türkiyəyə keçən adam neçə kilogram göyərti keçirməli idi. Göyərti. Yəni Türkiyədən Naxçıvana o qədər produkt gəlməyib, amma Naxçıvanın produktu, nə bilim, göyərtisi, meyvəsindən belə Türkiyədə satılmağa gedibdi. Amma bizə hər şey İrandan gəlibdi. Türkiyədən bizə nə gəldi? O boyda neftimiz, qazımız satıldı. Bizim qazımız üzərindən Erdoğan qazın bir hissəsini cəmaatına pulsuz verdi. Bizim qazımız ucuz olduğundan dolayı. Türkiyədən bizə ancaq əxlaqsızlıq gəldi. Əxlaqsız kadrlar, əxlaqsız dərmanlar gəldi. Bahalı paltarlar gəldi. Türkiyə brend mallar, onlar da çoxumuz alanmadıq məzlum xalq. Alsa da ildə bir dənə zat uşağımız alardıq, yalanmazdı. Amma İrandan nə gəldi bizə? Türkiyədən pozğunluqdan başqa işə gəlmədi. İrandan nə gəldiyə keçməmişdən qabaq. Milyon yarım, 2 milyon Azərbaycanlı Türkiyədə qul kimi işlətdilər. Oturum belə vermədilər. Yenə Rusiyada özbəklərə Azərbaycanlardan aşağı baxırlar da biraz da. Türkiyədə özbəklərə belə bizdən üstün baxdılar. Bizə oruz bococuğu kimi baxdılar. Bizə baş tutan kimi baxdılar. Dəyyus kimi baxdılar bizə. Uşaqlarımızı kimyəvi zavodlarda işlətdilər. Qadınlarımızı işlətdilər. Nə cürə zavodlarda, nə cürə ağır şəraitlərdə. Mən bir dənə tanıdığım adam var. Türkiyədə işləməyə gedib də o da. Neyse orada hambal bazarlar zat var da, orada ona benzer şeyler var. Gəlib aparıblar evdən, metraq vuracaq, mən daş düzəcək, nə inəcək. O üçün deyir, səhər də deyir, yeməyimiz yox idi, acıydıq. Acından ölürdük. Bu Türk arvad da Türk yeməyi pişiribdi. Sadəcə çörək gətirməyi gözləyir ki, deyir, ərim çörək gətirəcək də, ərim çörək gətirib gəlir. Yaşlı qadın olur, biraz 60'ın üzərində ya 60 yaş. Yemək hazırlanıb deyir, biraz da gec oldu deyir, yemək acından ölürük deyir. Acından, 2 nəfər yemişlər. Neyse oturup belə qadın alın. İşini görüb zad eləyib, o kişi də gəlib çörək yeməyə oturub, çörək yeyib işi də tamamlayıb pulu verib çıxasıydılar. Çörək yeyəndə çörək belə kəsəndə iyisi deyir, təzə çörək gəlir. Birdən belədir. Haralısınız dedim Azərbaycanlı. Dedi ki bu Azərbaycanlıların da hamısının kişiləri